Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən verilən məlumata görə baş mütəşəkkil cinayətkarlıqla mübarizə idarəsi əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində avqustun 12-sində Bərdə rayon sakini Camalovu qətlə yetirməkdə şübhəli bilinən qrupun digər üzvü Musazadə saxlanılıb. Onun Şorəlli kəndindəki evinin həyətində AKM markalı avtomat, 1 ədəd patron darağı və 3 ədəd patron aşkar edilərək götürülüb.